Pakistan'da 141 nəfərliyin ölümüyle nəticələnən terror hücumu ilə əlaqədar 3 günlük matəm elan olunub. Ölkənin hərbi nazirliyi öldürənlər arasında 132 nəfərin tələbi olduğunu təsdiqləyib. Məlumata görə silahlılar 121 nəfəri yaralayıblar. Pakistanda Talibanın hərbi məktəb etdiyi hücum nəticəsində öldürülənlərin sayı 141-i ötüb. Qətlə yetirilənlər arasında 9 hərbiçi də var. Pakistan təhlükəsizlik qüvvələri terrorçulardan 7-sini zərərsizləşdirə bilib. Bugün çox kədərli gündür. Biz 132 günahsız tələbəni və hərbi heyətin 9 üzvünü itirmişik. Taliban silahları məktəbə arxa qapıdan giriblər. Daha sonra auditoriyaya daxil olaraq imtahan verən tələbələrə atəş açıblar. Xüsusi təyinatlı qrup itkini minimum həddə indirmişik. Üçün ehtiyatla hareket etmeye çalışıp ameliyatlar gün batanda sona çatdı. Öldürülənlərin dəfn mərasiminə minlərlə insan qatılıb. Paytaxt İslamabadla yanaşı bəzi ölkələrin böyük şəhərlərində ölənlərin xatirəsi yad edilib. Pakistanda baş verənlərə görə Türkiyədən matəm saxlayır. Bugün dost ve kardeş Pakistan'da terör saldırısında hayatlarını kaybeden öğrencilerimiz, öğretmenlerimiz için bir kez daha taziyelerimizi iletmek istiyorum. Türkiye ve Pakistan hangi konuda olursa olsun, hangi felaketle ve saldırıyla karşı karşıya kalırsa kalsın, her zaman omuz omuza olmuştur. Her zaman dayanışmayı en güzel örneklerini sergilemiştir. Taliban terrorçuları Pakistan'da öten gün hərbi məktəbə hücum edərək 500 nəfəri girov götürüb.